Salam əziz abituriyentlər. Növbəti videoda xoş gördük sizləri. Bugün mən sizə test 22-ni izah edəcəm. Maqnit sahəsinin enerjisi Dövlət İmtahan Mərkəzinin sınaq və qəbul imtahanlarında istifadə etdiyi suallardan ibarətdir. Birinci sual. Sarğacın maqnit sahəsinin enerjisini hesablayın. Sarğacın aktiv müqaviməti nəzərə alınmır. Maqnit sahəsinin enerjisini hesablamaq üçün bu düsturu bilməliyik. W maqnit bərabərdir Li kvadratı bölünmüş 2. Məsələyə baxsaq görərik ki, bizdə L var. Bizə i-ni tapmaq tələb olunur. I-ni tapanda U bölünsün R düsturundan istifadə etməliyik. Ohm qanunundan. U bizdə 90-dır. R də 30. 90-ı 30-a böləndə 3 amper edər. Gətirib burada yerinə yazırıq. 0,6 vurulsun 3-ün kvadratı böl 2. Bu da edər 0,3 vurulsun 9. O da 2,7. Doğru cevap D variantı. İkinci sual. Reostatla ardıcı birləşdirilmiş sarğac sabit cəryan mənbəyinə qoşulub, reostatın sürgüsünü sağa sürüşdürdükdən sonra sarğacdakı maqnit seli və maqnit sahəsi enerjisi necə dəyişər? Cəryan həmişə müsbət qütbdən çıxır. Bax, bu şəkildə gördüyünüz istiqamətdə axır və bu hissədən keçir, gedir. İndi mən iki dənə fərqli şəkil çəkməliyəm ki, sürgünü sağa hərəkət etdirdikdə siz cəryanın hansı hissədən keçdiyini görə biləsiniz. Əvvəl ilkin versiyanı çəkirəm. İlkin versiya bu formadadır. Cəryan buradan gəlir. Cəryanı qırmızı rənglə göstərirəm. Tutaq ki, cəryan gəlir. Buradan keçir, gedir. Bax, cəryan keçən hissəni bu ştrixləyirəm. Bax, bu hissədir. Buraya yazıram L1. İndi həmin reostatı bir də çəkirəm ki, siz cəryan keçən hissənin uzunluğunun artdığını və ya azaldığını görə biləsiniz. İndi baxın, sürgü bu əvvəlki şəkilə nisbətən bir qədər fikir versəz sağa sürüşübdür. Sürgünü sağa sürüşdürmüşük. İndi yenidən cəryan keçən hissəyə baxırıq. Buradan keçir, gedir. Bu hissəni ştrixləyirəm. İndi görürəm ki, cəryan keçən hissənin uzunluğu artdı. Naqilin müqavimətinin uzunluqdan asılı düsturunu yazırıq. L bərabərdir rho L bölünsün S. Və görürəm ki, L1 L2 nisbətən azdır. Yəni uzunluq artıbdır. Uzunluq artıbsa R müqavimət də artıbdır. Bu EHG-li dövrədə görürük. EHG-li dövrədə cəryan şiddəti epsilon R plus R düsturu ilə hesablanır. Əgər R artırsa cəryan şiddəti azalacaq. Maqnit selinin düsturu Li olduğunu görürük. I azaldısa maqnit seli azalar. Maqnit sahəsinin enerjisinin düsturu Li kvadrat bölü 2 və ya fi kvadrat bölü 2 L ilə gedə bilərsiniz. I burada azaldığına görə maqnit sahəsi enerjisi də azalacaqdır. Doğru cavab olacaq azalar, azalar. Y variantı. Növbəti sual. Ferromaqnit işlik sarğacdan çıxardıqdan sonra e, sarğacda maqnit sahəsi enerjisi və maqnit seli necə dəyişər? Ferromaqniti sarğacdan çıxardanda orada sarğacın induktivliyi azalır. Çünki sarğacın induktivliyi μL0 yazsaq, ferromaqniti çıxartdıqda bu μ azalmış olur. Onda L azalacaq. L azalır. Bu U konstant, R də sabitdir. Cəryan şiddəti sabit olacaqdır. Amma L dəyişir burada. Maqnit seli fi bərabər Li düsturuna görə hesablanır. Eğer L azalıbsa maqnit seli azalacaq. Maqnit seli azalar. Maqnit sahəsinin enerjisi yenə də Li kvadrat bölü 2 düsturundan hesablanır. L azaldığına görə maqnit sahəsinin enerjisi azalar. Deməli, bu testi yazanda texniki səhv gedibdir. Burada artar azalar, burada da artar azalar var. Bu iki variantdan birini azalar götürməliyik. Tak bunu silərik, yerinə azalar yazaq. Yani doğru cevap olacak azalar azalar. Y variantı. Dördüncü sual. İnduktivliyi 2 millihenry, aktiv müqaviməti 0,8 ohm olan sarğac sabit gərgin mənbəyinə qoşulub, sarğacın maqnit sahəsi enerjisi 16 millijol olarsa, onun uclarındakı gərginliyi hesablayın. Sarğacın uclarındakı gərginliyi hesablamaq üçün U bərabər I vurursun R düsturunu bilmək lazımdır. Burada R bizdə var. 0,8'dir. I yoxdur.
İ'ni də maqnit sahəsinin enerjisi düsturundan hesablamalıyıq. W maqnit bərabərdir Li kvadratı bölünmüş 2. Buradan i'ni tapanda alırıq ki 2 dənə W maqnit bölünsün L. Yerinə yazırıq 2 vurulsun 16 bölünsün 2. Bu da milli iləndir, bu da milli iləndir. Çevirmə aparmağa ehtiyac duymadım. O da 4 çıxır. Vəssalam, i'ni tapdıq 4, aparıb yerinə yazırıq. 4 vurulsun 0,8. O da edər 3,2. Doğru cavab C variantı. Növbəti sual. İnduktivliyi 0,3 Henry olan sarğacdan keçən cəryan şiddəti 4 amper olarsa, sarğacda yanan maqnit sahəsi enerjisi nəyə bərabərdir? Maqnit sahəsi enerjisini hesablayırıq. W bərabərdir L I kvadratı bölünmüş 2. L bizdə 0,3'dür. 4'ün kvadratı 16 bölünmüş 2. O da 0,3 vur 8. O da 2,4 Joule eder. Doğru cevap Y variantı. Altıncı sual. Sarğacın induktivliyini 3 dəfə azaltdıqda konturdakı cəryan şiddəti necə dəyişmək lazımdır ki, onun maqnit sahəsi enerjisi 27 dəfə artsın? İnduktivliyini 3 dəfə azaldırlar. Maqnit sahəsi enerjisinin düsturunu yazırıq. W bərabər Li kvadratı bölünmüş 2. Burada baxırıq. Görürük ki, induktivlik 3 dəfə azalıb. 3 dəfə azalsa bu 3 dəfə azalır, azalması lazımdır. Amma deyir ki, 3 dəfə yox, 27 dəfə artsın. Bunun 27 dəfə artması üçün bunu 81 dəfə artırmaq lazımdır ki, 81-i 3-ə böləndə 27 etsin. Bu məqsədlə cəryan şiddətini 9 dəfə artırmaq lazımdır. Çünki 9 dəfə artırsan, maqnit sahəsi enerjisi 81 dəfə artacaq. 3 dəfə azalsan, 3 dəfə azalacaq. 81-i 3-ə böləndə 27 dəfə artmış olacaq. Deməli, doğru cavab olacaq 9 dəfə artırmaq. D variantı. Növbəti sual. K açarını açdıqda sarğacın maqnit sahəsi enerjisi necə dəyişər? A və B nöqtəsində gərginlik sabitdir. Sarğacın müqaviməti nəzərə alınmır. Hə, deməli, bu məsələni həll etmək üçün bu şəkilə eynisini yenə təkrar qıraqda çəkməliyəm. Bu şəklin eynisini çəkirəm ki, siz açarın açıq qapalı olduğu halda cəryanın hansı hissələrdən keçdiyini rahatlıqla görə biləsiniz. Bunu çəkirik. K açarı burada. Bu formada. B nöqtəsi də burada. İndi deyir ki, K açarını açdıqda, deməli bu K açarı əvvəl bağlıymış. Bax, buranı bağladıq. Sonra bunu açıblar. Əvvəl bağlı olanda, bax, bunun içine yazıram əvvəl. Burada yazıram ki, sonra. Görək nə baş verir. K açarı bağlı olduqda cəryan buradan gəlir. Həm yuxarıdan keçir, həm aşağıdan keçir. Deməli, yuxarı müqavimətdə aktiv olacaq, aşağı müqavimətdə aktiv olacaq. Ona görə də əvvəl R1 müqaviməti olacaq, paralel birləşib, bax, olacaq R böl 2. Buna uyğun cəryan şiddəti də I1 yazaq. U bölünsün, R bölünsün 2 yazaram. Bu da edər 2U böl R. Buna bir qiymət desə, tutaq ki, olsun 10 milliamper. İndi dövrədən tutaq ki, 10 milliamper gəlir, 5'i yuxarıya gedir, 5'i isə aşağıya gedir. İndi K açarını açır. K açarını açdıqdan sonra cəryan buradan gəlir, artıq yuxarıya gedə bilmir. Çünki dövrə açıqdır. Cəryan hamısı gəlir, R müqavimətindən keçir. Yəni artıq dövrənin müqaviməti R2 deyək, buraya yazaq sonra. Sonra R2 müqaviməti olur təkcə R. İndi ohm qanunu yazaq. I2 bərabərdir U bölünsün R. O da bərabər. Əgər 2U bölür 10'dursa, U bölür olacaq 5 milliamper. İndi deməli buradan 5 milliamper cəryan gəlir. Yuxarıya gedə bilmir, aşağıdan da 5 milli keçir. Deməli, bax bu sarğacdan keçən cəryan şiddəti, baxsaz görərsiniz ki, sarğacdan keçən cəryan şiddəti əvvəl 10 idi, indi 5 oldu. Yəni 2 dəfə azaldı. Maqnit sahəsi enerjisi isə Li kvadrat böl 2 olduğuna görə
Cəryan şiddəti 2 dəfə azaldığına görə bu 4 dəfə azalacaq. Doğru cavab 4 dəfə azalar. Y variantı. İndi sizə bir şey deyim. Sarğac bu nöqtədəki sarğacı soruşsaydı, bax buradakı sarğacı soruşsaydı, bax burada qoysaydı, bax burada qoyulan sarğac olsa və ampermetr soruşsa, burada dəyişməz cavabı olardı. Çünki baxın, əvvəldə buradan 5 keçibdi, sonra da 5 keçibdi. Ona görə də bax qollarda, bax, paralel qollarda sarğac olanda dəyişmir. Bax bunu yadda saxlayın. Burada olanda isə dəyişir. Növbəti sual. 8-ci sual. Sarğacın induktivliyini 2 dəfə azaldıb ondakı cəryan şiddətini 6 dəfə artırdıqda maqnit sahəsi enerjisi necə dəyişər? Yenə düsturu yazırıq. Maqnit sahəsi enerjisi eli kvadrat böl 2 düsturu ilə hesablanır. İnduktivliyini 2 dəfə azaltsaq, maqnit sahəsi enerjisi 2 dəfə azalacaq. Cəryan şiddətini 6 dəfə artırsaq, maqnit sahəsi enerjisi 36 dəfə artacaq. 36 dəfə artıb 2 dəfə azalıbsa, bu 18 dəfə artmış olar. Doğru cavab A bəndi. Növbəti sual. İnduktivliyi 80 millihenri olan sarğacdan keçən yükün miqdarı Q bərabər 5T qanunu ilə dəyişir. Sarğacın maqnit sahəsi enerjisini hesablayın. Deməli, biz bilməliyik ki, I bərabərdir Q-nün zamana görə birinci tərtib törəməsidir. O da bərabərdir 5T-dən törəmə alanda elə 5 edər. Və ya Q bərabər IT düsturundan görürük ki, deməli, T-nin qarşısında duran ədəd cəryan şiddətini verir. Yəni, hal-hazırda biz cəryan şiddətini 5 amper tapdıq. İndi maqnit sahəsi enerjisini hesablayaq. Yenə də bu düsturu yazırıq. Eli kvadrat böl 2. El bizdə 80 vur 10 üstü mənfi 3 henridir. Vurulsun i bizdə 5. 5-in kvadratı da 25 böl 2. Bu da edər 80-i 2-yə bölünə 40. 40-ı 10 üstü mənfi 3-ə vuranda 4 vur 10 üstü mənfi 2. Olsun, buradan hesablayanda alırıq. Doğru cavab 1 joule alarıq. Doğru cavab C bəndi. 10-cu sual. Hansı ifadələr doğrudur? Cəryanı sarğac maqnit sahəsi enerjisini azaltmaq üçün cəryanlı sarğacda maqnit sahəsi enerjisini azaltmaq üçün nə iş görmək lazımdır? Təbii ki, eli kvadrat bölü 2 düsturuna görə cəryan şiddətini azaltmalıyıq. 2 doğru cavabdır. Artırmaq olmaz. Artıranda artacaq. Və induktivlik μ L0'dır deyə əgər biz ferromagneti çıxarırıqsa μ-nü azaltmış oluruq. Onda L də azalar. L azalanda maqnit sahəsinin enerjisi azalar. Deməli, dəmir içliyi çıxartmaq lazımdır. Doğru cavab 2, 3. Növbəti sual. Sabit cəryan mənbəyinə aktiv müqaviməti nəzərə alınmayan sarğac qoşulmuşdur. Sarğacın maqnit sahəsi enerjisini hesablayın. Yenə də maqnit sahəsi enerjisinin düsturunu yazırıq. W bərabərdir L I kvadratı bölünmüş 2. Bizdə L var. L bərabər 0,4'tür L. I-ni tapmaq lazımdır. I-ni də tam dövrə üçün ohm qanunundan yazırıq. I bərabər epsilon R plus R. O da bərabər epsilon bizdə 12'dir. R 2, balaca R 1. 12'ni 3'ə böləndə 4. Gətirib burada yerinə yazırıq 4'ün kvadratı. O da bərabərdir 0,2 vur 16. O da edər 3,2 joule. Doğru cavab Y variantı. Növbəti sual. Verilmiş sarğacda cəryan şiddəti 2 dəfə artdıqda maqnit sahəsi enerjisi 300 joule artdı. Maqnit sahəsi enerjisinin başlanğıc qiymətini hesablayın. Maqnit sahəsi enerjisinin düsturunu yazırıq. W bərabər L kvadrat böl 2. Cəryan şiddəti 2 dəfə artanda maqnit sahəsi enerjisi 4 dəfə artır. Yazırıq bura əvvəl və sonra. Fərz edin ki, əvvəl W0 idi, 4 dəfə artandan sonra olacaq 4W0. Nə qədər artıb? 300 joule artıb. Bunların fərqini, yəni 4W0 çıxılsın W0-ı bərabər eləyirsən 300-ə. 3W0 bərabərdir 300, W0 bərabərdir 100. W0 ilkin qiymətdir. Bizdə də başlanğıc, yəni ilkin qiymətini soruşur. Doğru cavab 100 joule. Növbəti sual.
Konturda cəryan şiddəti 10 amperdən 8 amperə qədər azaldıqda maqnit sahəsi enerjisi 36 jol azalmışdır. Konturun induktivliyini hesablayın. Azalma deyəndə delta W desək, onda azalma deyəndə W1-dən W2-ni çıxacağıq. Artma desə W2-dən W1 çıxacağıq. Verilənləri yerinə yazırıq. L-1 kvadrat bölü 2 çıxılsın. L bölü 2 I2-nin kvadratı. Ortaq olan L bölü 2 çölə çıxır. I1'in kvadratı çıxılsın I2'nin kvadratı. Yenə deyirəm, artım olsaydı burada 2 çıxı 1 yazardım. Və salam 36 bərabərdir L bölü 2. I1 bizdə 10'dur. Onun kvadratı 100 çıxılsın 64. O da eləyir 72 bərabərdir 36 dənə elə. Buradan da L bərabərdir 2'yə. Doğru cavab 2. Henry. Növbəti sual. Sarğacın daxilindəki maqnit seli 0,3 V1-dən 0,7 V1-ə qədər artır. Maqnit sahəsi enerjisi 0,4 jol artdı. Sarğacın induktivliyini hesablayın. Yenə də delta W bərabərdir. Bu dəfə artım var. Artımda W2-dən W1 çıxacağıq. Bu səfər maqnit sahəsi enerjisinin fi ilə olan düsturunu. Yəni fi kvadrat bölü 2 düsturundan istifadə edəcəyik. W2'ni yerine yazacak. Fi 2 kvadrat bölü 2'ye çıxılsın. Fi 1 kvadratı bölü 2'ye. Ortaq olan çölə çıxır. 1 bölü 2'ye çıxılsın. Fi 2 kvadrat çıxılsın. Fi 1'in kvadratı. Deməli, delta W bərabərdir. 1 bölü 2 fi 2'nin kvadratı çıxılsın fi 1'in kvadratı. 0,4 bərabərdir. 1 bölü 2 el. 0,7'nin kvadratı 0,49 eder. Çıxılsın 0,3'ün kvadratı 0 tam yüzde 0 tam onda 9. 0 tam onda 9 eder. İstəyirəm 0 tam %9 eder. 0 tam %9. Yine 0,8 el bərabərdir. 0 tam 49'dan çıxırıq 0 tam %9'u qalır 0 tam onda 4. Buradan da el bərabər olacaq 0 tam onda 5'e. Nəhayət sonuncu yox. 15-ci sual. Sarğaca maqnit nüfuzluğu 1500 olan ferromanlı içlik daxil etdikdə maqnit sahəsinin enerjisini joule hesablayın. Bax, bu içliksiz sarğacın induktivliyi 2 millihenridir. Bura biz 1500 olan ferromanı daxil etdikdə onun maqnit induktivliyi mü dəfə artacaq. Yəni 1500 vurulsun 2 millihenridə 10 üstü mənfi 3'dür. Bu da edəcək nə qədər? 1500'ü 2'ye vuranda eləyər 3000, 3000 də 3 vurun üstü mənfi 3'e vuranda 3. Olacaq 3 Henry. Artıq induktivliyi tapdıq. Maqnit sahəsi enerjisini hesablaya bilərik. W bərabər L kvadrat böl 2. İ'ni də Ohm qanunundan tapmalıyıq. I bərabərdir U bölünsün R. Yəni 10 bölünsün 5, o da edər 2. Gətir bir yerinə yazırıq. 3 vurulsun 2'nin kvadratı bölünmüş 2. O da eder 3 vurulsun 4 bölü 2. O da 6 joule eder. Doğru cavab 6. Növbəti sual. İnduktivliyi 0,5 Henry olan sarğacın maqnit sahəsi enerjisi 1 joule olarsa cəryan şiddətini hesablayın. Cəryan şiddətinin düsturunu yazırıq. Üzr istəyirəm, maqnit sahəsi enerjisinin düsturunu yazırıq. W bərabər L kvadratı bölünmüş 2. Buradan i'ni tapırıq. Kök altda 2W bölünmüş L. Verilənləri yerinə yazırıq. 2 vurulsun 1 böl 2'də 1. O da 4'ten də çıxır 2. Doğru cavab 2 amper. Beləliklə, əziz abituriyentlər, bütün sualları izah etdik. Əgər bu video sizin üçün faydalı olduğunu düşünürsünüzsə, kanala abunə olub, yorum yaza bilərsiniz və ya dostlarınızla, hazırlıq yoldaşlarınızla paylaşa bilərsiniz. Sonda onu da qeyd edim ki, 2025-2026-cı tədris ili üçün onlayn və əyani hazırlıqlarımız qeydiyyatı başlayıb. İstəsəniz, bax, burada qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz.
Sağ olun, gələn dərslərdə görüşmək ümidi ilə.